Hər kəs salam dostlar, oyun həyatı kanalına xoş gəlmiş. Çoxdan da video atmırdım. İndi başladım yenə də video atmağa. Biraz fasilə vermişdim. Çox uzatmadan keçək videonun əsas hissəsinə. Bugün sizə Food Draft çoxlarının bildiyi oyundur. Çox əql oyundur. Yeni çıxıb. Yeni yox, daha doğrusu 16-17-18-ci illər var da. Bu gün həmən sizlərlə bir draft eləyəcəyik. Yəni, bir dənə burada draft qurub oynayacağıq və sizə oyunu başa salacaq. Gəlin, indi başa salam. Bu, üstünə bastığım online draft. Burada cəmaatla oynayırsınız. Oynamağı da göstərəcəm. Bu, özüm də bilmirəm, metinədir. Burada da ki, cəmaatla yox, kompüterdə. Yəni, multiplayer deyil də. Elə bilirsən, başqasındansan, baxın. Amma ikisini də özünü eləyirsən və seçirsən, oynayırsan. Amma indi biz o lazım deyil. Sonra burada üstünə bastığım yerdə mənim kartlarım görünür. Yəni, bu kartlar məndə var. Kartlar deyəcəm indi adanalıq. Burada da dublikatlar. Yəni ki, o kartlardan, məsələn, burada olan bütün kartlardan məndə var. Bunlar onların dublikatıdır. Sonra bu collection-dır. Yəni, baxın. Burada hansı kartların hansı növlərini yığmışam. Bu da klublarındır. Məsələn, Premier Liga yox, La Liga-nı seçək. Real Madrid-dən, məsələn, 21 oyuncusu qalıb cəmi Real Madrid-in. O da Ronaldo. Bütün oyuncuları var. Yəni, burada, baxın, bunu deyirəm mən. Bir dəqiqə. Baxın, bu. Burada görsünüz 20-21. Amma burada isə 26-65, hələ 65 kart olmalıdır. Hə, sonra burada öz kartlarından draft qura bilirsən. Draftı göstərəcəm. Bu levelin zadıdır. Burada da Instagramın zadıdır. Food draftın. Burada da ki, Let's Players-dir. Bunlar tez-tez dəyişilir. Baxın, heç kəsin bilmədiyi, mən də bilmirdim. Cristiano var. Baxın, qapçı Cristiano. Bilmirdim, burada gördüm. Sonra bunlar dəyişilir. Sonra DBC. DBC-dir, DBC-dir. Burada 6 gün var. Baxın, 6 günümüz var. Baxın, 6 gün yazır burada. 6 gün içində bunları belə qaldırmalıyıq da. Yəni, elədiyicə, onun dediyi görəvləri elədiyicə gəlir. Mən bundan qabaqçında bura gəlmişdim. Qəşəş şeylər verir. Hə, indi baxın. Burada da kartlar çıxan yerlər bunlardır. Bunları ala bilirsən, ya da ki, oyunda udursan. Məsələn, baxın, mən bunları oyunda udmuşam. Açacam. Burada 30 minliyi nəsə ala bilərəm, amma almıram. Bunların hamısını, baxın, bununla alırıq. Bununla. İndi isə keçdiyi məhəksə Gold Pack açıq. Görə nə çıxacaq? Tottenham. Avrey. Var. Baxın, bu görürsünüz burada nev yazır. Hansı kartın üstündə nev yazırsa, deməli ondan yox idi, indi çıxdı. Amma hansında yazmırsa, deməli ondan var idi. Məndə hamısı çoxsu var deyə, baxın, heç bir nev çıxmır. Bir ikisi çıxa bilər. Baxın, gördünüz, burada da bir ikisi çıxdı. Nəsə, çox uzatmadan keçir, bir dənə axırıncıdan açaq. Pedro var. Aha, indi isə ki, əsas məsələ draft. Aha, bunu deyim. Burada da bunların dediyi şeylər tamamlayanda, məsələn, Portuqaliya və yaxud Manchester City, bunların hamısını tamamlayanda sizə baxın, bu kartı verir. Hansında nə yazılıb, onu verir. İndi isə keçdik o drafta. Baxın, draft. Mən həmişə 4-1-2-1 seçirəm, çünki o daha yaxşıdır. Baxın, Cristiano-nu seçək. Sonra o biri sığıtının üstünə basanda belə yoxluyuram. Hansı daha çox. Bizə əsas deməli nə lazımdır, dostlar? Baxın, deyən bir dəqiqə. Hə, bizə əsas, baxın, bura lazımdır. 14-32, onu qaldırmalıyıq. 189, 88, 87. Baxın, ən çox bu verdi. Bu 33. İspaniyalılar
seçəndə daha çox olur. İspaniyalılar çünki güclü verilib bu oyunda. Həm də ki, bir komandanın oyuncuları olsamsa və yaxud da bir ölkənin onda çox olur. Çox pis çıxdı. Görsünüz, İspaniyalılar çox yaxşıdır. Ancaq İspaniya lazımdır. Argentiniyanı seçək. Ayda, İspaniya seçək çıxmadı. İndi keçək bura. Adanı yox seçək, yox seçək. Burada qapçını seçmədik. Heç bir lazım deyil. İndi bizə onda İspaniya lazım deyil. Çıxdı, gördünüz. İndi mənə baxın. 100. Gördünüz dostlar. 187. İndi bunlar da seçəndən sonra gedəcəyi elə bil Çempionlar Ligası kimi bir şeydir. Liga kimi bir şeydir. Üzr istəyirəm. Bir dəqiqə. Hə. Bura qoysaq. Bir dəqiqəm. Bura qoysaq, eyni şey olur. Bura da qoysaq. Ona görə belə qalsın. Keiko Bennett Bruno. Bruno-nu seçək. Gördüyüz dostlar, nə yaxşı oldu. Hamısı İspaniyalıdır deyə. Aha, burada Aguero. Məncə bu yaxşıdır. Bunu da ki, bura qoyaq. 100. Onsuz da 100-dür. İndi bizə ən yüksək, baxın, bu ən yüksək olanlar lazımdır. 96, burada da 89, burada da 70, 80 İspaniyalı. Zəiflər çıxdı, 79. Dəxəyəm, seçib görəsən. Xeyrını salaram oyunu deyə belə ayda yox Martinez. İndi isə dostlar baxın 89-u qoyuram 75-in yerinə, 86-ını da qoyuram 77-in yerinə, 82-ni də qoyuram 76-ın yerinə. Baxın güclü dəstə olur, bunlar lazımsızlardır. İndi isə bura basırıq, finişə basaq. İndi sizə göstərir hər şey. 189 olduq. Burada 191-i keçmək çətindir. Mən 2 dəfə 191 olmuşam, qalan yox. Bu arada bu yaxşı oldu, baxın. Girdik. Baxın, belə bir şeydir. İndi biz, buyur, baxın, indi biz bundan oynayacaq. Gəlin, deyək elə belə, məsələn, burada Atletico çıxacaq, burada Lyon, yəqin ki, dəqiq bilmirəm, burada Butsqa, adı bilmirəm bu komandanın. Nəsə, keçək, görə biz udacaq. Elə olur ki, uduzuruq, amma bizə yaxşı kart verir. Baxın, 3-1 uddur. Bura mənim səmdir. Finish, indi. Oy, bizə pul verdi. İndi biz bunlanırıq, onu yəqin ki, udarıq. Girək. Gəl, qaspız. 2-0, 3. 4, 4-0, 9. Manchester. Biz udduq. Aha, Lyon-la çıxdıq. Yəqin ki, Lyon-da çıxdı. Zəif komandadır, biləz. Aha. Ayda. O, çıxallığa bax. Lyon-a uduzuram. Lyon gəldi, çempion oldu. Baxın, gördünüz, indi bizə kart verdi. Gördünüz, toxaldı bunlar. Onları sonra açacam. İndi isə
Sağ olun, salamat qalın. Bu ekranı da yükləməyi unutmayın. Bye bye.